Jackpot dəyərli izləyicilər. Salam aleykum, hər vaxtınız xeyir olsun. Abşeron rayon Saray qəsəbəsində 5 otaqlı ev, 5 sot yarımın içində 77 min manata stat qiymət olaraq çıxdı satışa. Evimizin sənədləri, qardaş, bax əvvəldən deyirəm, kommunallarla alqı-satqı olacaq. Yol qırağına, yol qırağına 150 metr məsafədə. Birbaşa saraydan bax buradan Araz Market görsənir. Yol qırağının, düz yolun qırağı. Evimizin mətbəxidir. Bax çəkiş buradan başladı. Gördüyünüz kimi. Evin mətbəxi, qapıdan içəri daxil oldun, sanitar qovşağı və evimizin böyük, böyük bir dənə zalı. Gördüyünüz kimi bax bu gözəlliyə bir dənə baxın. 5 otaq, 77 min manat. Saray qəsəbəsində jackpotdur. Evimizin hal-hazırda spalni yataq otağına bir daha böyüklüyünə baxın. Spalni yataq otağının böyüklüyünə, kombisi, kanalizasiyası, su, qaz, işıq hamısı qaydasındadır. Ev sahibi deyir, kommunallarla alqı-satqı olunacaq. İdeal səviyyədə sənə 5 otaq təklif eləyirəm ki, yəni bu səviyyədə 5 otaq Saray qəsəbəsində bu qiymətə yoxdur. Görməyəcəksən bir də. Nəmişlikdən uzaq, yeri hündür, panoraması super. Hava da ki bilirsən necə, sirkulyasiya eləyir də bildiyim burada. Gəl bura. Bura bax. Evimizin düşüb sizə həyətində təqdim eləyəcəm. Bağlı bağçalı da ideal, alçasından heyvasına hər bir ağacı var. İstəyən şəxs təcili əlaqə saxlaya bilər bizlə. Keçək həyəti göstərim. Dəyərli izləyicilər, hal-hazırda bax evimizi çöldən görürsünüz. 4 bir yan reşotka, 7 daş kürsü, 6 padvallı, mərkəzi kanalizasiya sistemi. Evin bax oradan promoy darvazasıdır. Həyətə girən darvazası. Evin qabağında 5 metr enində yol var. Həyətinə də ki tam rahat şəkildə maşın girir. Yəni ideal bir səviyyədədir. Bax evin bu böyründən də yol gedir birbaşa. Bağı, bağçası, meri meyvəsi necə lazımdır? Bax əkiblər. Burada atalar necə deyir? Deyir, bağa baxsan bağ, baxmasan da dağ. İndi istəyirsən məni yığ, bu ev sənə qismət olsun. Yığ məni, endirimi də var, reallıqda yerində söhbət eləyək.